Mən hər şeyi gözləyirdim. Günəndə gözləyirdim, bugün də gözləyirəm. Yəni, nə qədər ki, Azərbaycanda tam rəqabətli bir mühit yoxdur. Nə qədər ki, Azərbaycanda demokratik bir mühit yoxdur. Nə qədər ki, Azərbaycanda hüquqi dövlət yoxdur. İstənilən adam həbs oluna bilər. Burada söhbət sadəcə siyasi fəaliyyətdən də getmir. Onu da sizə deyim. Heç də yalnız siyasi fəaliyyətlə məşğul olan insanlar həbs olunmur Azərbaycanda. Yəni, indi çoxları fikirləşir ki, yəni, siyasi fəaliyyətlə məşğul olma, bəs başında salamat olar, yəni özü problemlər açma. Amma məsələ bu deyir, sən adi vətəndaş olub, əgər sənin vəkilin yoxdursa, sən məhkəməyə gedib və kasıb insansansa, belə deyək də, sənin orada hüquqların pozulacaq. Və mən bunu gördüm həmin o həbs müddətində.